Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakı şəhəri üzrə MUZ-da çalışan şəxslərin orta aylıq nominal əmək haqqları açıqlanıb. Bakıfs Oxu Aza istinadən xəbər verir ki, bu barədə Bakı Şəhər Statistika İdarəsi məlumat yayıb. Bildirilib ki, 2021-ci ilin yanvar-oktyabr aylarında işçilərin orta aylıq əmək haqqı 937,5 manata bərabər olub. Bu, əvvəlki ilin müvafiq dövrünə nəzərən 1,2% daha çoxdur.